Yenə bu gün Xbet-dəyik. 115 manat balansımız var. Müştərinin balansıdır. Görək bunu 2-3 dəqiqə ərzində nə qədər eləmək olar. Keçək tez bazar bir dənə, video uzun olmayacaq. Biraz qısa olsun. Ha. Hara getdi? Bu kamikazaya girək. İstəyirəm videomu biraz az çəkəm, 2-3 dəqiqə. Başlayırıq 15 manat stavkadan. Bir bura, bir bura, bir bura. 2x, всё, hazır. 130 30 manat balans. Ancaq belə edəcəyik. 30-u atırıq bura. Bir bura, bir bura, bir bura, bir də bura. Hazır. Balans oldu 160 manat. 60 manat yenidən bura atırıq. As, bir dəqiqə, bir dəqiqə. 60. Aa, qaqa, bu nə edir? 60 at bura. Başım xarab oldu, canın olsun Allaha. At bura. At bura. At bura. Всё, hazır. Nə qədər oldu balans? 220 manat. 20 manatdan yenidən 20 qoyuram bura. Hə, всё, bu yanmalıdır ki. Bu bir dəqiqə, bir dəqiqə. Yəni bu qədər oynayırsan, bu qədər tutsansa, gördüm bir dəqiqə üzü mən 100 manat qabaqdım, indi 50 qoydum. 50 bura qoydun, 50 bura qoydun, 50 bura qoydun, 50 bura qoydun, bomba kimi, всё. Da nə istəyirsən, 250 manat balansım var. Bir dəqiqə ərzində, 1 dəqiqə 25 saniyədə bu videonu çəkirəm. 150 manat qabaqdayım. 50-ni atıram, indi 2 koeffitsiyentə çəkirəm, всё, 300 manat. Hazır. Oy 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 oy, pis oldu bu, eybi yox. İndi 100 qoyuruq, 2 koeffitsiyentə çəkirik. Bir dəqiqə. Bir dəqiqə. Всё. 300 manat. Dedim 2 dəqiqə ərzində, yəni gözləmirdim bu qədər eləyim. 200 manat qabaq həmişə. Nağırıq, çıxarış veririk, atırıq müştəriyə pulu. 70 manat bizim, qalanı da müştərinin. Heç nə, uğurlar sizə. Elə ровно 2 dəqiqə oldu video.